Yəni salam əleyküm, hamın hər vaxtı xeyir olsun. Mən metroya, yəni əlimdə girdiyim budur. Mən prosto onların adını çəkmək istəmirəm, dilimə gətirmək istəmirəm o dediyim qaşın gözün alan oğlancıqların. Görürsüz, bir dəqiqə hərə bir tərəfdə video mu paylaşır ki, ay bu Bakıya nə bilim metro balta ilə girdi qadınlar. Yox, mən o qaşın gözün alan oğlancıqlar özü əlimdə bu olub paketdə, baba bu mənim. Çəkicimdir. Öz işinizdə məşğul olun. Dur bu oğlancıqlara paketka verməyin. Ay yazıqlar. Başa düşsünüz? Yəni mən 6 yaşlı uşağın sualının qabağında aciz qaldım. TikTokda gördük ki, ata bunlar kimdir? Paylaşmışam o videodan əvvəl. Bu videomdan əvvəl onu paylaşmışam. Bir dənə ona baxın. Oturublar restoranda, kafedə, hardasa Azərbaycan xanımlarının, kişilərinin içində. Nurgen ona bir dənəsi çıxıb demir ki, niyə çıxırsan belə, hani bizim mədəniyyət nazirimiz? Bu nə da? Hərə bir tərəfdə mənim videomu paylaşır. Patyaşka verməkdənsə ki, elə insanlar rədd olsun, Azərbaycandan çıxsın, getsin. Hərə bir tərəfdə, hə, bu kişi metroya balta ilə girdi, bu kişi nə bilim, nağərdi. Bu kişi deyir ki, kişi kimi yaşayın, dana? Nəsə, dana ağzım açılmasın, mən biraz ağızdan pisəm, işinizlə məşğul olun.